Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat qrupu Azərbaycan-Ermənistan dövlət sərhəddini pozmağa cəhd göstərərkən bölmələrimizin puspusuna düşür. Dekabrın 29-da səhər saatlarında Çingiz dövlət sərhəddini pozmağa cəhd göstərən düşmənin kəşfiyyat qrupunun təxribat pozuculuq fəaliyyətini qarşısını alarkən sərrast atəşlə 3 erməni döyüşçünü məhv eləyir. Birini isə həmin andaca ağır yaralayır. Dördüncü yaralı erməni zabiti isə yanvarın 16-sında ölür. Erməni təxribatının qarşısını alarkən Çingiz qəhrəmancasına həlak olur. Düşmən 3 həftədən çox bütün beynəlxalq normaları pozaraq onun cansız bədənindən belə ehtiyat edərək geri qaytarmaqdan imtina eləyir. Şəhid Çingiz Qurbanov izdihamla Qusar şəhərindəki Şəhidlər Xiyabanında dəfn olunur. Azərbaycanın ərazi bütövlüyünün qorunub saxlanılmasında xüsusi xidmətlərinə və döyüş tapşırığını yerinə yetirərkən göstərdiyi şəxsi igidliyə görə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülür.